Azərbaycan son 3 il ərzində çox böyük tarixi hadisələr yaşadı. Bugün onlardan daha birini yaşayırıq. Qazaxda Azərbaycan-Ermənistan sərhədində saxlanılan, Ermənistan tərəfindən saxlanılan Azərbaycanın 2 hərbçisi geri qaytarılır və Azərbaycan-Ermənistan arasında razılaşmaya görə 32 erməni hərbçi də Ermənistan tərəfinə qaytarılır. Biz hazırda Qazaxa bağlanacağıq. Əməkdaşımız bir qədər sonra biz Qazaxa bağlanacağıq, əziz tamaşaçılar. Mən bir qədər, əlbəttə ki, biz bu prosesləri əvvəlindən izləyirik, amma biraz xatırlatma vermək istəyirəm. Girovlarımız haqqında 2003-cü il təvəllüdlü Hüseyin Axundov və Akşın Bəbirov da onlar. Studiyamızda qonağımız da var, siyasi şərhçi Zaur Məmmədovla prosesi şərh edəcəyik, əlbəttə ki. Bu bir qədər sonra baş verəcək. Hazırda siz kadrları görürsünüz, hörmətli tamaşaçılar. Bir qədər sonra biz hadisə yerində baş verən prosesi isə canlı təqdim edəcəyik. Əməkdaşlarımız hazırdır. Bizim əməkdaşlarımız həmin girovların ailə üzvlərinin yanındadılar. Ailə üzvlərinin yanındadılar. Demək, Akşın Bəbirovun və Hüseyin Axındovun anasının yanında bizim əməkdaşlarımız Rəqsanə və Aytən gözləyirlər. Hazırda biz onları görürük. Anaların gözyaşlarını, bu dəfə sevinç gözyaşlarını, hörmətli tamaşaçılar, izləyirik, şahid oluruq.